Tərtər işinin istintaqı ilə bağlı baş prokurorluq məlumat yayıb. Məlumatda cinayət işinin istintaqı zamanı ayrı-ayrı hərbi qulluqçulara işgəncə verməsi, onları qanunsuz azadlıqdan məhrum etməsi və vəzifə səlahiyyətlərini aşması müəyyən edilən Ələsgərov Vüsal Əzizoğlu, Ələsgərov Rüstəm Çərkəzoğlu, Qarayev Ramil Farizoğlunun təqsirləndirilən şəxs qismində cəlb edilərək barələrində məhkəmənin qərarları ilə həbs qəti imkan tədbiri seçilməsi yer alıb. Qurumun mətbuat xidmətindən verilən məlumata görə zərər çəkmiş kimi tanınmış şəxslərlə birlikdə cinayət işləri üzrə indiyədə ümumilikdə 281 zərər çəkmiş şəxs müəyyən edilib. Həmçinin Tərtər işi ilə bağlı əvvəllər dövlətə xəyanət ittihamı ilə barələrində cinayət təqibi aparılan, lakin sonradan bu hal öz təsdiqini tapmamaqla hərbi xidmət əleyhinə olan cinayətlərə görə məhkum olunmuş şəxslərlə bağlı cinayət işləri öyrənilərkən müəyyən prosessual pozuntulara yol verilməsi halları aşkar edildiyindən 16 şəxs barəsində 16 cinayət iş üzrə yekun məhkəmə qərarları ləğv edilib.